Xoş gördük, hörmətli tamaşaçılar. Üçüncü körpüsü efirdədir. Studiyada mən Şöhrət Eldəniz olacaq. Azərbaycan, Güney Azərbaycan Milli Hərəkatının fəaliyyətinə həmişə mani olmağa cəhd göstərən Tehran rejimi və onun ideoloqları daha çox irancılıq məsələsini ön plana çəkiblər. Bu təqribən bizim o Şurəvi dövründə, SSRİ dövründə, amma SSRİ kimi böyük bir dövlətin vətəndaşı, xoşbəxt vətəndaşı da ideologiyasına bənziyir. Yəni, irancılıq, hamı iranlıdır kimi fikirlər səsləndirməklə böyük bir vətənin olduğunu işarə edirlər. Və vətəndaşları da iranlı kimi təqdim etməyə cəhd göstərirlər. Amma hamımıza bəllidir ki, Güney Azərbaycan Milli Hərəkatının fəaliyyət istiqamətləri və ideologiyası nədir? Son günlər bu məsələ yenidən gündəmə gəlib və çox maraqlıdır ki, bu gündəmə gəlilən mövzunun əsas qəhrəmanları elə azərbaycanlıların özləridir. Biz bu studiyadan bu barədə bir həftədir bu mövzuda söhbətlər eləyirik. Elə bugün də bu müzakirəni aparacaq, təbii ki, ideoloji məqamlara toxunmaq şərtiylə. Studiyamın qonaqlarını təqdim edim. Güney Azərbaycan Televiziyasının təsisçisi Əhməd bəy Obalı, siyasi şərhçi Cingiz bəy Göktürk və siyasi şərhçi Sadiq bəy Sabəyli. Əhməd bəy, sizlə başlayaq. Ümumiyyətlə, bu irancılıq məsələsi Tehran rejiminin ortaya atdığı bir ideologiyadır, yoxsa bu şah dövründən gəlir bu məsələ? Və iranlıçılıq, iranlı olmaq anlamı İranda yaşayan millətlərə hansı səviyyədə doğmadı? Yəni, doğmalıq varmı? Bu terminin özü doğmadı mı İran vətəndaşları üçün? Şöhrət bəy, mən sizə, Cəngiz bəyə, Asadıq bəyə, həmkarlarımıza və millətimizə salam ərz eləyim birinci. Bu irancılıq ideolojisi İrana gəlmə tarixi, yəni o İran adlanan ölkəyə gəlmə tarixinin çox dəqiq tarixi var. Yəni bunun oyan biyanı yoxdur. Qacar İmperatorluğu, Qacar dövründən sonra, yəni onun axırlarında İranda Məşrutə İnqilabı oldu. Məşrutə İnqilabı əslində azərbaycanlıların sərkərdəliyi ilə birlikdə həm də bəxtiyarlar cənubdan gəldilər və nəhayət Tehranı məcbur elədilər anayasa qəbul olunsun. Yəni İranda o zamana qədər anayasa deyə bir şey yox idi. Hakimiyyət müəyyən qədər müxtəlif bölgələrə hüquq versin. Ona deyirdilər əncümənhayi, iyaləti və vilayəti. O zaman İran Qacar dövründə əyalətlərə və vilayətlərə bölünmüşdü. Əyalətlər 4 dənə əyalət idi və onlara bağlı olan vilayətlər. Və mənim harbisa qulağıma səs gəlir. Onu qışıltı gəlirəm. Bu, deməli, Şöhrət bəy, 4 dənə əyalətin biri Azərbaycan idi. Bir də bu əyalətlərə bağlı olan vilayətlər var idi. Məsələn, Kürdistan Azərbaycana bağlı idi. Yəni, Azərbaycan hakimiyyətinin altında idi, belə deyək. Və Azərbaycan İranın ən önəmli əyaləti sayılırdı, çünki ona da vəliyyətnişin deyirdilər, yəni vəliyyətin oturduğu əyalət. Məsələn, Abbas Mirza vəliyyət olduğu zaman Azərbaycanda otururdu. Onun, yəni Azərbaycanın hakimi Abbas Mirza idi. Bu, o zaman ki, anayasa qəbul olundu, İranda belə bir qanun keçdi o zaman ki, iyalət və vilayət əncümənləri yaransın.
yəni məclisi yaransın. Və iyalət və vilayətləri o əncümənlər, o məclislər müəyyən qədər idarə eləsin. Yəni, bugünkü terminlə desək, federalizm olsun. Və bunu zorla Səttarxan qəbul elətdirdi. Belə bir vəziyyətdən sonra Qacar dövləti zəifləndi və nəhayət yəni mərkəz dövləti zəiflədi və nəhayət o zamanda İngilistan dövləti Hindistanı kolonializm ilə qanunları ilə idarə edirdi. Yəni oranı müstəmir eləmişdi, müstəmləkə eləmişdi. O zaman Hindistanla İran sərhəd idi, yəni Pakistan, Hindistan bir idi. İngilis dövləti də sərhədin düz yanında azadlıq hərəkatı istəmirdi. Ona görə İngilistan dövləti Qacar dövlətini yıxmaq niyyətində oldu. Bunun üçün adam axtardı və Rizə Pəhləvini tapdı. O zaman Pəhləvinin adı Pəhləvi deyildi, o Rizə Savadkuhi idi. Alaşt Mazəndaranın Alaşt qismətinin Savadkuh kəndindəndir. Rizaxan oradan idi. Rizaxanı tapdılar və bunu böyütdülər, yavaş-yavaş kömək elədilər. Və nəhayət Rizaxanla belə bir əhdnamə bağladılar öz aralarında, sözdə yəni. Bunlar Rizaxanın hakimiyyətə gəlməsinə kömək eləsinlər. Rizaxan da İngilislərin daim olaraq orada İngilislərin mənafiyini saxlasın, müdafiə eləsin. Rıza xan belə hakimiyyətə gəldi. Bağışlayın, mən biraz yenə də geniş girdim bu məsələyə. Rıza xan hakimiyyətə gələndə ən böyük qorxusu Azərbaycan idi. Nədən Azərbaycan idi? Çünki elə Rıza xanın gözünün qabağında Azərbaycan bir inqilab eləmişdi. Azadlıq inqilabı və ya anayasa inqilabı. Onun üçün Rıza xan Azərbaycanlılardan qorxurdu. O biri tərəfdə bəxtiyarilər var idi, ərəblər var idi. Ərəblərin özlərinin dövləti var idi. Bir zaman Əhvazda və onun da hakimi Şeyx Təzəl idi. Və, yəni, hər tərəf bəluçlar var idi, kürtlər bir tərəfdən. Yəni, Rıza xan bilirdi ki, bu məmləkətdə mərkəzi dövlətin gücü çox azdır, millətlər çoxdur və bunlara bir çarə qılmaq lazım. Ən başda da Azərbaycan, qorxusu Azərbaycan idi. Bunun üçün bir şuar gətirdi, öz nəzərində bir seri prinsiplər gətirdi ki, məmləkəti o cür idarə eləsin, konsepsiyası deyir sizə, konsept. Və onun adı da vahid millət, vahid dövlət. Bu idi. Vahid millət deyəndə də o biri millətlər yox. Bir millətdir. O deyir ki, burada İran milləti var. Ayrı bir, yəni burada nə Fars milləti, nə Qut milləti, Türk milləti yoxdur. Yəni, bu nəyə gələ İran milləti? Və o vahid dövlət də onda yaranacaq. Və bunun üçün də vahid millət adı altında farsçılığı hakim elədi. Fars dilini rəsmi və fars dilini getdikcən o biri dillərə üstün götürdü. Bən nəhayət İrançılıq siyasəti o zaman başladı. Yəni, bu çox dəqiq bir tarixi vardı. 1930-cu illərdə tam rəsmiləşdirdi. Və onun da arxasında duran Rıza xan o qədər savadlı adam deyildi. Bir savad idi. Amma onun da arxasında duran Məmməd Əli Furuqi idi. Daha çox bir də o, məsələn, Müşir-i Dövlə idi, Həsən Pirniya Müşir-i Dövlə idi,
Bunlar farsçılığın tarixini yazmaqla, ədəbiyyatını yazmaqla aşkiyan idi. Yəni, bunlar Rıza xana çoxlu arxadan fikri kömək verirdilər fikir baxımından. Bu İrançılıq konsepti və ya ideolojisi o zaman başlayıbdır. Rıza xanla sonra, Rıza xandan sonra Məmmədrıza Pəhləvi gəldi. Bilirsiniz ki, Rıza xanın axırlarında da yenə də Cənubi Azərbaycanda bir dövlət yarandı. Pişəvəri dövləti yarandı. Yenə də İran dağılma qorxusunun içində idi. Və Pişəvəri dövlətindən sonra da Amerikalılar, bilirsiniz, İkinci Dünya Savaşından sonra o zamana qədər İngilislər dünyanın siyasətini təyin edirdilər. Amma İkinci Dünya Savaşından sonra Amerikanlar keçdi qabağa. Və bu dəfə Amerikanlar İngilislərlə birlikdə İranın İrana bu yeni şahı gətirdilər. Hətta bu Məmməd Rıza, yəni Rıza xanın oğlu, çox maraqlı bir Rıza xanı İngilislər gətirdi. Məmməd Rıza Pəhləvini də İngilislər gətirdi. Hətta onun dostunun kitabı vardı, İranda çap olubdu. Pəhləv Rıza, Məmməd Rıza Şahın dostu və həmişə onunla saxlıqdan bir yerdə dərs oxuyub, jeneral olmuşdu. İranın ən böyük jenerallardan biriydi. Hüseyn Ferdust. Ferdust'un kitabda xatirəsində yazıldığına görə İkinci Dünya Savaşından sonra Rıza xanı Hitlerə yaxın olduğuna görə fikir baxımından tutdular, döydülər, əvvəl sonra əlin qolunu bağlayıb, təpikləyib İngilislər təpikləyib saldılar bir gəmiyə, göndərdilər Boris adasına, deməli Cənubi Afrikaya, ora sürgünə. Yəni orada da elə öldü, sürüdü, hətta güya onun sümüyünü İrana göndərəndə, güya sümüyünlə tapıyıblar meşədəymiş, gediblər güya meymun bəzilər deyir ki, meymun sümüyü göndəriblər onun yerinə. Bilirsiniz, bu Rıza xanın ömrüydü. Rıza, İngilislər gətirdi, İngilislər apardı, İngilislər də öldürdü, sümüyün göndərdilər İrana. Oğlu Məmməd Rızanı da İngilislər gətirdi, çünki Ferdust'un dediyinə görə, General Ferdust'un dediyinə görə, o şah olmadan əvvəl bir müddət hələ İranda qəvam hakimiyyətdə, yəni şah yox idi. Və bu göndərir Ferdust'u, həmin Ferdust'u göndərir İngiliz səfirliyinə və orada deyir ki, ged orada intelligence servisin məmuru vardı, ona denən ki, Trat, adı da Trat'dır, denən ki, bəs mənim gələcəyim nə olacaq və mən nə eləmə, təklifim nədir? Ola, o da deyib ki, hələ gözdə, sən də Hitlerdən uzaqlaş, bilirik nə iş görürsən, nə bilim. Hələ uzundur, mən onun xırdalığına getməyim. Onu da təyin eləyəcək. Sənin də gələcəyi təklifi təyin eləyəcək. Yəni, bunu da İngilislər gətirdi. Amma sonra Amerikanlar işə girdilər, müsəddiq gəldi, yenə də bu şah qaçdı. Sonra Amerikanlar orada kudret elədilər. Şaha geri qaytardılar bu dəfə, Amerikanlar dəli ilə getdi. Yəni, şah hakimiyyətə gələndən sonra İngilis qəvamın əli ilə müqavilə imzalandı, nə isə Pişəvəri ilə qəvanın arasında. Yenə də Azərbaycan Tehrana inandı və biz hər şeyimizi uduzduq. Qara günlərimiz o zamandan başlandı, milli hökumət yıxıldı və qətliamlar başlandı. Demək istəyirəm ki, iki dəfə İranda inqilab olubdu, bu son inqilabdan əvvəl. Hər ikisində Azərbaycanlılar ön cəbhədə idi, ona görə Azərbaycanlılar ona görə çox qorxuludur İran üçün. Və bu məsələdə, indi bu İrançılıq məsələsində
əslində İrançılığı Firdovsinin kitabından götürüb, Turançılıqdan götürüblər. Yəni, Turançılıq, yəni Türkçülüyün qabağına gətiriblər, qarşısına qoyublar. Farsçılığı, İrançılığı da dilini, Fars dili və əslində elə Fars da deyiblər. O cür getmək istəyirlər. Yəni, İrançılığı Farsçılıqda xülas eləyiblər, ancaq adını Farsçılıq demirlər. İran deyirlər, İrançılıq deyirlər, İran pərəsti deyirlər, İranı vətən kimi. Ona görə bunu mən çox üzr istəyirəm həm Səngiz bəydən, həm Sadıq bəydən onların vaxtını yedim. Siz dediyiniz o məsələ çox-çox aydın bir tarixçəsi vardır. Əsas da o azərbaycanlıların əleyhinə yaranıbdır. Həm də o bir millətlərin əlbəttə. Yəni, belə başa düşdüm, əsas hədəf azərbaycanlılar olubdur. Çingiz bəy, sizlə davam etdirək. Bəs İslam rejimi, İslam dövləti, belə deyək, İran İslam ölkəsi sayılır. İslamçılığın ideolojisini yox, Əhməd bəyin danışığından belə başa düşdüm ki, yəni, farsçılığın, İrançılığın, bu həm də bir, belə deyək, millətçi bir ideolojidir İrançılıq. Yəni, farsçılıqla sinonim sözlərdir. Yəni, əsas fikir odur, farsçılığın inkişafı və bunun adını başqa millətləri göyə incitməmək üçün İrançılıq qoyublar. Və bugün İslam rejimi, bu, tutaq ki, şah rejimini, devirdiyi şah rejiminin ideolojisindən istifadə edir. Bunun özü də çox maraqlıdır. Burada səbəb nədir? Yəni, İslami dəyərlərlə millətləri birləşdirmək məncə daha rahat olardı. Nəinki, tutaq ki, hansısa bir millətlə bağlamaq olardı bunu. Təşəkkür edirəm. Mən də salamlayıram sizləri, dəyərli Finans TV izləyicilərini. Əslində, Əhməd bəy çox doğru olaraq vurguladı Fars şovinizminin. Fars şovinizminin öz müddəalarını əməldə gerçəkləşdirə bilmək üçün paniranizm və yaxud irançılıq düşüncəsini, irançılıq, əgər ona ideoloji demək mümkündürsə, ideolojisini dövlət ideolojisinə, yəni Fars şovinizminin müddəalarını gerçəkləşdirəcək dövlət mexanizminin ideoloji ayağına çevirərək Fars şovinizminin müddəalarını həyata keçirmək məqsədi daşıyıbdır. Bu məqsədi daşıyarkən də hətta din vasitəsindən də kifayət qədər ciddi şəkildə istifadə edir. Bugün şubiyyə şiəçiliyi dediyimiz şiəçilik məhz Fars şovinizminin müddəalarına xidmət üçün İslam'a bir yanaşma tərzidir, dinə bir yanaşma tərzidir və dindən adını çəkdiyimiz etnik qrupun mənfəətləri üçün istifadə edilmə mexanizmidir. Şubiyyə şiəçilidir. Və bu bizim şiə anlayışımızla, din anlayışımızla tamamilə zidd olan bir anlayışdır. Fars şovinizminin öz müddəalarını həyata keçirmək üçün Əhməd bəy də çox doğru olaraq vurguladı. Uzun müddət sadəcə kağız üzərində mövcud olan, sadəcə ideoloji səviyyədə, beyinlərdə, nə bilim, kağızlarda mövcud olan bir düşüncəni 20-ci əsrin əvvəllərində başladılar artıq dövlət səviyyəsində həyata keçirməyə. Və bunun əlbəttə ki, bu düşüncəni sistemləşdirən və
ortaya çıxardan insanların içərisində Azərbaycan türklərinin sayı da çox az deyil. Burada mahiyyət etibarilə nədə bizi aldadıblar? Nədə bizi aldadıblar? Aldatdıqları nöqtə məhz bundan ibarətdir ki, biz dövlətimizi vahid bir millət, yəni o millətləşmə prosesi artıq tayfa dövlətlərinin, sülalə dövlətlərinin bitdiyi məqamda artıq yaşama imkanı yoxdur. Bunu Osmanlı dövlətində də eyni dönəmlərdə biz görürük. Osmanlı sülalə dövlətinin də yaşama imkanı yoxdur. Qacar sülalə dövlətinin də yaşama imkanı yoxdur və bunların milliləşməsi artıq bir zərurətdir. O dönəmdə Atatürk dövlətin milliləşməsinə rəhbərliyə edir və Osmanlı dövlətinin varisi olaraq Türkiyə Cumhuriyyəti dövləti ortaya çıxır. İran bugün İran adlandırdığımız, şərti olaraq İran adlandırdığımız məmaliki məhrusədə isə milliləşmə prosesi tamamilə baltalanır, əncümənhai iyaləti, vilayəti düşüncəsi və bu düşüncənin daşıyıcıları olan əncüməni qeybiyə Təbriz tamamilə sıradan çıxardılır, öldürülür, edam edilir, Hacəli davacısı, Əli Müsyo və s. hamısı edam edilir və Səttarxan dəvət olunur Tehranda millətlərin haqqını almağa. Və biz hər zaman Tehranda millətlərin haqqını almağa qalxışdıqmı, o zaman özümüzdən bu və ya digər şəkildə uzaqlaşmış olduq. Səttarxan hadisəsinin nəticəsini hamımız bilirik və ondan sonrakı sürəcdə isə Şeyx Məhəmməd Xiyabani gəlir, açıq bir şəkildə ifadə edir ki, artıq bizim farslarına demokratiya qurmaq, milli dövlət yaratma imkanlarımız tamamilə məhdudlaşıqdır. Dolayısıyla biz öz demokratiyamızı və öz milli dövlətimizi qurmalıyıq. Biz qavramları müzakirə edərkən bunların doğru təriflərini vermək məcburiyyətindəyik. Bayaqları mən ifadə elədim. İrançılıq, yəni vahid İran, fars şovinizminin müddəalarını gerçəkləşdirəcək dövlət mexanizminin ideologiyasının adıdır. Dolayısıyla, burada Azərbaycan üçün hər hansı bir yer yoxdur, dindar üçün hər hansı bir yer yoxdur, başqa millətlər üçün hər hansı bir şey yoxdur, başqa mədəniyyətlər üçün hər hansı bir haqq yoxdur, fars şovinizminin müddəaları nədən ibarətdir? Əsas müddəası məhz bundan ibarətdir ki, bu bölgədə etnikləri inkar edərək, bu etniklərə mənsub mədəniyyətləri, düşüncələri, inancları yox sayaraq Farsın mədəniyyətini, düşüncəsini, inancını və ideolojisini bu coğrafiyanın hakim düşüncə, mədəniyyət, ideolojisinə çevirərək vahid bir millət yaratmaq. Dolayısıyla İslamı da bu şəkildə bu ideologiyanın əslində bunun təməlləri uzun müddət atılıbdı, uzun müddət öncə atılıbdı və bugünə qədər gətirilib çıxardılıbdı. Bir özlərindən bir şüubiyyə, şiyəçiliyi ortaya qoyub və bu şiyəçilik məhz fars milliyyətçiliyinə və onun müddəalarına xidmət etməkdədir. Bunun əsasında hövzələr yaradılıbdır,
özəlliklə qum elmi hovzəsi yaradılıbdır, əsas mərkəz olaraq və bu hovzə digər din mərkəzlərindən tamamilə fərqli bir şəkildə Fars milliyyətçiliyinə xidmət etməklə uzun müddət məşğul olubdur. Bu məktəbdən çıxan İslam Cumhuriyyəti isə dolayısıyla təbii olaraq bu Fars milliyyətçi düşüncənin davamı, davamçısı və onun müddəalarını həyata keçirən bir mexanizmə başçılıq etməkdədir. Bunu bu şəkildə mən izah eləyə bilərəm. Amma Fars şovinizminin panironizmi ideologiyasına, İrançılıq ideologiyasına sadəcə din mi xidmət edir bu İran adlanan məkanda sadəcə din xidmət eləmir və bunun təməllərini oluşturan sadəcə din deyildir və mən bunu bilmirəm doğru mu bunu bu şəkildə səsləndirməyim doğru mu doğru deyil ancaq doğru tərif edilməyən bir sıra öz içərimizdən çıxan düşüncələr belə bu Fars şovinizminin İrançılıq məfkurəsinə birbaşa xidmət etməkdədir və bunu yeri gələrsə bunu geniş bir şəkildə izah eləməmiz mümkündür. Bunun qarşısında isə bu ideologiyanın qarşısında isə çözümü İran içərisində axtarmayan və bir əsr öncənin təcrübəsindən yola çıxaraq, bir əsr öncənin düşüncəsindən, düşüncələrindən yola çıxaraq bugünə qədər gələn milli dövlət düşüncəsi ilə bu İrançılıq düşüncəsinin qarşısına çıxmaq mümkündür. Əsrin əvvəlində əyalət və vilayət şəklində bölgələrə geniş hüquqlar tələb eləyən, geniş ixtiyarlar tələb eləyən anlayışdan yola çıxaraq bugün artıq gəldiyimiz nöqtədə bu İrançılığın qarşısında Azərbaycançılıq, Türkmənistançılıq, Bəluçistançılıq, Xuzestançılıq və ya Əl-Əhvazçılıq bunun qarşısında duran düşüncə bundan ibarətdir və İran içərisində hər hansı bir çözüm axtaran İran daxilində hər hansı bir çıxış yolu axtaran düşüncələr Azərbaycan Milli Hərəkatının bu 100 illik inkişaf prosesinə tamamilə tərs düşüncələrdir, tərs anlayışlardır və bu birbaşa eyni şeyə, şubiyyə şiəçiliyinin olduğu kimi bu ayrı anlayışlar da İranın paniranizma ideologiyasına birbaşa xidmət etməkdədir. Təşəkkür edirəm. Sadiq bəy, mənim bir məqam maraqlandırır. Bu da İrançılıq ideologiyasına xidmət eləyən, inanan azərbaycanlılardır. Mən bu məsələdə keçmiş SSR-in Şura hökumətinin Güney Azərbaycanların bildiyi kimi, yəni başa düşdüyü tərzdə desəm, Şura dövründə bir ideoloji baxımından tam kommunistləşmiş, tam belə deyək, sovetləşmiş təbəqə var idi. Və bir təbəqə də var idi ki,
Deyirdi ki, onsuz da ki, SSRİ dağılacaq, nə qopartdıq, qopartdıq, nə deyirlər, onu da deyək. Yəni, bugün Güney Azərbaycan Milli Hərəkatında, ümumiyyətlə Güney Azərbaycanda sırf İrançılıq ideologiyasına inanan təhlükəli təbəqədə var və mən dediyim təbəqədə mövcud olmamış deyil. Yəqin ki, onlar da var. Yəni, nə qopartdıq, qopartdıq, onsuz İran dağılacaq. Yəni, maddiyyətə, pula, şöhrətə, şana xidmət eləyib bu ideologiyanı təbliğ edir. Amma daha təhlükəli tərəfi və mən bildiyimə qədər kifayət qədər ziyalı və ağıllı insanlar da var ki, bu İrançılıq məsələsində ciddi təbliğat qururlar. Yəni, Azərbaycanlı türk kimliyi arxaya atılır. Önə İranlı, İrançı olmaq, İranlı olmaq, İran dövləti olmaq kimi fikir atılır ortaya. Bu təhlükənin dərəcəsi, təsiri nə qədərdir? Çox xoş gördük sizi, dəyərli tamaşaçıları Sayın Əhməd bəy Obalı və Çingiz bəy və digər dostlarımız ki, bizə yardım edirlər. Bu qoyduğumuz mövzu olduqca genişdir. Əhməd bəyin başlanğıcda dediyi və Sayın Çingiz bəyin davam etdirdiyi o söhbət hər birinin üzərində duranda görürsünüz ki, saatlarla, günlərlə danışılacaq mövzulardır, söhbətlərdir. Çünki bunlar xırdanılmalıdır ki, o necə deyirlər, detallı şəkildə insanlara çatdırılmalıdır. Söhbət nədən gedir? Söhbət təzadlı baxışlardan gedir. Yəni, şuarda bir söz deyirlər, əməldə isə başqa iş görürlər. Azərbaycanın bütün o tarix boyu təcrübə etdiyi bütün nailiyyətləri, uğurları məhvə o, necə deyərlər, aparan bir siyasətlə irəli götürürlər və bu günləri də hər şeyi o deyir, tərsdən insanlara anladıblar deyə, məsələn deyək ki, o zaman ki Rıza Xan soyqırım törətdi, digər qeyri-fars millətləri orada o dediyimiz o əyalət başçılarını, tanınmış şəxsiyyətləri vırdı, öldürdü, sürgün elədi, başların kəstirdi, da eləmədiyi cinayət qalmadı. Məhəmməd Rıza Pəhləvi onun ardınca o deyir, Azərbaycana qarşı soyqırım törətdi və bunun adını dəyişdilər. Rıza Xan dedi ki, biz modern bir dövlət qururuq, İran və bu modern dövlətin də içində ola bilməz muluku təvaifi olsun, məhəlli hakimlər olsun, məhəlli yöneticilər olsun. Baxına, məşrutə Əhməd bəy dedi, anayasa idi ki, padişahın və yaxud şahın o məsuliyyətlərini deyirdilər ki, sən icrai işlərə qarışa bilmirsən, şahsan otur şahlığı elə. Sən eləyə bilməzsən, gələsən hər yerə bir fərman yazasan, və elə fərman şahın fərmanıdır, nə istəyəcək eləyəcək. Yox, qanun müəyyənləşdirəcək, əyalətlərin parlamenti müəyyənləşdirəcək, onların idarə etmə mekanizmi müəyyənləşdirəcək ki, o bölgə özünü necə yaşatsın. Ona dedilər muluku təvaifi. Onun tərsinə Rıza Xanın apardığı mərkəzləşdirilmiş siyasətə dedilər İran-ı Novi, yeni İran qururuq. Bu günləri gəldikləri məqam budur ki, məsələn deyək ki, Məhəmməd Xatəmi, o birsilər deyirlər ki, bu İran dediyimiz siyasi coğrafya əgər federal bir modeldə yönətilməsə, bununla əsər əlamət qalmayacaq. Bu belədir. Onu Pezeşkiyan bir ayrı formada deyir. Deyir, əgər biz burada yaşayan millətlərlə dil tapa bilməsək, bu məmləkət dağılacaq, hərə öz hakimiyyətini quracaq. Pəhləvinin o ikinci Məhəmməd Rıza Pəhləvi gəldi Azərbaycanda soyqırım elədi, adını qoydular Necat-ı Azərbaycan, Azərbaycanın qurtuluşu. Hər il 21 Azər pəhləviçilər bu günü Azərbaycanın qurtuluşu olaraq şənlik keçirirlər, bir-birinə təbrik eləyirlər və şirini paylayırlar. O pəhləvi ki, onun o deyir, indiki o
oğlu deyir ki, mən yeni İran üçün artıq rəhbərliyə hazıram. İndi də ona başlayıbdır. Baxın, görün nə qədər təzadlar içindədirlər bunların o dedikləri və bizimkilərə də gəliblər deyiblər ki, İran dediyin o siyasi coğrafiyada bir mədəniyyəti təmsil edir, bir kültürü təmsil edir, dili təmsil edir, onun nə bilim nələrini, şeirini, musiqisini təmsil edir və Azərbaycanda özündən olmayan bir təmsilçiliyin başçılığını edir. Elə İran Azərbaycanın Azərbaycan elə İranın başıdır. Və gətirirlər bizim o, belə deyək də, dətər deyirlər, deyir, o sapı bizdən olan baltalara, deyirlər ki, sən çıx tribunda bu sözü de. O da çıxır deyir ki, mən filan şəhərdənəm, amma fəxr eləyirəm ki, məsələn, Azərbaycan elə İranın başıdır. Azərbaycan elə İranın başı olmalıdır. Azərbaycan elə İran şəhərin özüdür. Yəni, Azərbaycanın kimliyi, mədəniyyəti, tarixi, o, deyək ki, siyasi gəlişmələrə, siyasi proseslərə elədiyi öncülüklər hamısı qalır bir tərəfə. Deyirlər ki, bax, Fars nə dedi o? İndi onun axı bu dediklərimizin hər birisində izahlar çoxdur. Ona görə də o düşüncə oturuşsun deyə, bax, bizim içimizdən biz onlara satqın deyirik. Bilə-bilə satır. Bilə-bilə zorla deyir ki, biz, baxın, adam dəhşətə gəlir onların çıxışlarına qulağasında ki, elə bir nifrət oyandırıblar Azərbaycana qarşı. Azərbaycanlı deyə adam. Amma onun o manqurtlaşdırılmış o ən pis modelini də elə bir nifrəti var ki, yəni mən, siz, bizim hansımız, onların əlinə keçsən, bizi tikə-tikə doğrayar və o necə deyə xam-xam yiyərə, yəni qoymaz ki, məsələn, heç közün üstündə pişirməz də. Bu dərəcədə nifrət var. Bu dərəcədə nifrət. Eləsi var, siz demişkən, deyir, mən burdan nə qazana bilərəm? Bax, bu ara qarışıb, məsəbidir. Mən burdan bunu farsa versəm, bundan da bunu qazanaram. Bu, hətta elə bir şey eləyirlər. İndi Çingiz bəy demişkən, bəzi şeyləri açıb demirik. Amma elə bir vəziyyətə salıblar ki, məsələn deyək ki, bir şəhər, o birisi şəhərdən, mərkəzdən biraz çox büdcə ala biləcər fikri ilə bir-birinə elə bir rəqabətə aparırlar ki, və yaxud apardırırlar. Onlar başlayırlar, bir-birini didirlər. Bir yerin suyu qurur, o deyir mənə nə? Bir yerin nəyi qurur, o deyir mənə nə? Və beləliklə onu bir fürsətə çevirib ondan biznes yaradırlar. Biznes qururlar. Məsələn deyək ki, Qərbi Azərbaycanda adam Azərbaycanlıdır. Gedir Kürt terroristi ilə birləşir ki, onun nüfuzu üzərindən özünə bir fürsət alanı yaratsın. Və orada məsələn deyək ki, bir bölgəni Qərbi Azərbaycandan ayırıb ostan eləsin. Sonra da baxırsan sağına, soluna görürsən ki, əkşi bunun dərdi Azərbaycan deyil axı. Bu gedib o kürdlərlə oturubdur, o deyil, anlaşıbdır, mərkəzlə oturubdur, anlaşıbdır. Deyir ki, sən mənə bir deputatlıq verəcəksən millət vəkili kimi buradan. Statusum olacaq, bunu verəcəksən, media verəcəksən, mən burada təbliğatı elə quracaqam ki, Azərbaycanlı, Qərbi Azərbaycan deyəcək, doğrudan bizim nəyimizə lazımdır, qoy buranı götürsünlər, məsələn, ostan eləsinlər, büdcəmiz çoxalsın. Halbuki o Azərbaycanlıların suyunu, yeməyini, içməyini, əkinini, biçinini məhv eləyirlər. Sözümün canı bu ki, bu söhbət çox
dərindir. Mən təklif eləyərdim ki, bu mövzunu biz davam etdirək. Bəli, eləyərik. Növbəti verilişdə vaxtımız zaten azalır. Çünki bunlar çox ciddi məqamlardır. Və bu günləri əgər millətimiz tarixdən ibrət dərsi götürməsə, bu bəlalar bu günləri başlayıb cürbəcür adlarla yenədən bu millətin başına gətirilə bilər. Buyur. Əhməd bəy, vaxtımız azdır. Yəni, biz vaxt məhdudiyyətimiz var. Amma belə bir sualım istəyərdim sizlə bu məsələni deyəsiniz. Bu son günlər, son həftələr bu məsələ çox gündəmdədir və çox da maraqlıdır ki, məhz İrançı qüvvələr Azərbaycanlıları pan-türkist deyə ittiham eləməyə gücləndiriblər və təbii ki, burada hətta Qərbi Azərbaycandan olan bəzi kürt deputatlar, teroristlər, terrorçulara qulluq edəyən xidmət edənlərlə eyni müstəvidə çıxış edirlər. Yəni, ağzını açan, hüququnu tələb edən Azərbaycanlıya pan-türkist tabqası vurulur. Milli fəala pan-türkist tabqası vurulur. Yəni, özləri əməldə elədiklərini, ideoloji baxımdan elədiklərini eləməyən Azərbaycanlıları damğa vurub təzyiq və təzyiq göstərir və işkəncə verir və yaxud da ki, həbs edir və s. Mənim üçün maraqlıdır. Bu trendə çevrilən və güclənən bu hərəkat Milli Azərbaycan Milli hərəkata hansısa formada təhlükəsi varmı? Varsa da buna qarşı qoyacağımız nəyimizsə varmı? Yəni, bu aspekti istəyərdim danışasınız. Bu son 30-40 ilin təcrübəsi deyir ki, bizə nə ad qoyur, yəni bizə nə rəkatımıza, milli faallarımıza nə ad qoyulursa qoyulsun, onun hərəkətə o qədər təsiri olmayıb. Ancaq Yəni, faallara o qədər təsir olmayıb, belə deyim. Ancaq Azərbaycan Milli Hərəkatının içində bütün Azərbaycanlılar yoxdur. Yəni, bilirsiniz, bu dünyanın bütün millətləri belədir. Ki, onun hər millətin içində 5, lap çox olsa, 10% fəal olar. Qalanı sakit olar, o faalların dalı sürə gedər. Burada bizim faallarımıza onun təsiri o qədər yoxdur. Çəngiz bəy və özəlliklə Sadıq bəyin dediyi kimi, bizim içimizdə də əlbəttə ki, vardır ki, özünü farslardan daha çox İrançı bilir. O adamlar vardır ki, özünü Farslardan daha çox Azərbaycanlıları yoldan çıxartmaq üçün meydana atıbdır, deyir. Və bəzilərdə həqiqətən inanıbdır o dediklərinə, İrançılığa inanıbdır. Amma bunların bəziləri İrançılığa inanmayıblar. Yəni, bunlar hətta Nəinki inanmayıblar, bilirlər ki, İrançılıq nədir, Azərbaycançılıq nədir. Amma Azərbaycançılığın əleyhinə gedirlər və bu ancaq xəyanətdən başqa bir şey deyil. Yəni, insan bilə-bilə öz ana dilinə, torpağına, vətəninə, öz millətinin əleyhinə gedirsə, xəyanət edirsə, bunun adı ancaq elə xəyanət demək olar, başqa bir şey demək olur. Onun üçün də burada pan-türkizm ilə bizi hədələyən deməli bu farsçıların iki hədəfi var. Özləri də bilir ki, milli faalların heç birisi pan-türkizm deyil. Mən pan-türkizm deyiləm, mən də milli faalam. Pan-türkizm o zaman ola bilərəm ki, özümün dövlətim olsun, Türk Dövlətləri Birliyinə girəm. Qurançılıqdan danışan, məsələn, biz hələ o mərhələdən çox-çox dalıyıq. Hələ biz pan-türkist olacaq, olmayacaq, o bəlli deyil. Biz hələ insan hüquqlarımızı,
milli hüquqlarımızı istəyirik. Milli hüququmuz da odur ki, əgər biz millət isə ki, millətik, bir millətin özünün milli dövləti olmalıdır. Biz qövm, tayfa, qəbilə deyilik ki, biz bir millətik, Azərbaycan türkləriyik. Və onun üçün özü torpağımız da var, tariximiz də vardır. Torpağımızın da adı Azərbaycandır. Yəni biz bütün İranı da istəmirik. Torpağımızın da adı Azərbaycandır. Yəni vətənimizin adı Azərbaycandır. Orada biz milli dövlətçiliyimizi istəyirik. Onun qarşısını almaq istəyirlər bunlar. Bunların pan-türkizm deyəndə iki hədəfi var. Biri, milli faalları müdafiəyə qoysunlar. Yəni, hücumla başlayırlar. Ki biz başlayaq müdafiə eləmək. Yox, mən pan-türkiz deyiləm filan. İkinci, milli faal olmayan, hələ özünü tanıya bilməyən, özünə gəlməyən insanların bəzilərini yoldan çıxartsınlar. Bunlar nədəfi budur? Yəni, pan-türkizm şuarı ilə bunlar meydana çıxmalarının o qədər də deyim, bizim milli faallara təsiri yoxdur. Amma ümumiyyətlə, bizim hərəkatımızın gələcəkdə də gedişatına, indi də gedişatına o özünü tanımayanların milli hərəkətin səhvinə keçməsinə əngəl yaratmaqda, bəli, ziyanı var. Biz odur. Onun üçün də bizim milli faallarımız indi çox yaxşı yolunu seçiblər, dərindən işləyirlər, millətin içində işləyirlər və bugün çox belə itminanla, inancla mən deyə bilərəm ki, İranın içində ən dərin və xalqın içində yerləşmiş fəaliyyət, ya nə deyim, bizim hərəkət Azərbaycanın içidir. Biz nə silah götürmüşük, nə idi, amma bax, bir dənə traktor müsabiqəsinə baxsaq, görərsiniz ki, bu hərəkət nə qədər dərindir. Məsələn, bu hərəkəti Kürdistanda yarada bilmirlər. Bu hərəkət hələ Ərəbistanda, yəni İranın içində olan Əl-Əhvaz Ərəbistan idi zaman. Elə onun da bayaq dedim mən, hakimlik Şeyx Xəzəl idi. Yəni, onlar da hələ yarada bilməyib. Bəluçlar hələ yarada bilməyiblər. Bəluçlar sünni olduqlarına görə daha, yəni bu farslardan, şiəçilikdən uzaqdılar. Yəni, amma milli hərəkət deyə onlarda bir milli hərəkət yoxdur. Dini hərəkət var. Məzhəb savaşı vardır. Amma yenə də bəlis olduqlarına fəxr edirlər. Bu çox müsbət bir şeydir. Bu qədər mən deyim, başqa dostlardan da mümkün olsa eşidək bu haqda. Əli, mən də deyəcəkdim, Çingiz bəy, Sadiq bəy, vaxtımıza çox məhdud qalıb, harca 3-4 dəqiqə. Bu barədə qısa məlumatı fikir bildirərdiniz. Və Sadiq bəyin təklifinə mən də razıyam ki, növbəti verilişimizi bu mövzuda davam etdirək və bu məhz milli hərəkatla bağlı hissəsini daha çox müzakirəyə qoyaq. İrançılığın milli hərəkata təsiri və təzyiqi və yaxud da ki, törədə biləcəyi təhlükələr. Yəni, bu aspektdən bir ciddi veriliş qoyaq. 2 dəqiqəmiz var. İstəyərdim, fikir bildirmək istəyirsə, Çingiz bəy bildirin və Sadiq bəy qısa-qısa bir fikir bildirin. Mən sadəcə bir məsələyə işarə edeyim ki, bu bizim Azərbaycanlıların içərisində bu İran şəhrilik və yaxud İranlılıq nağılına inanmanın kökündə əlbəttə ki, bilincli bir şəkildə xəyanət edənlərimiz də var. Əlbəttə ki, deyək ki, maddi maraqlarını, şəxsi maraqlarını ön plana çıxardıb, milli maraqları arxa plana atanlar var. Amma böyük bir qismində isə bunun səbəbi tamamilə başqadır. Nədir bu səbəb? Min illər, ən azından Qəznənilərdən bəri sürekli olaraq bu bölgədə, bu coğrafiyada Azərbaycan türkləri, türk insanı
Türk tayfaları, Türk sülaleleri öz dövlətlərini qurublar. Dolayısıyla bir varislik psixologiyası içərisində bu coğrafiyaya yanaşır. O İranı Fars ideolojisinin məhfulu olaraq görmüş. Bir varislik anlayışı ilə bu məsələyə yanaşır və deyir ki, bu coğrafiyanın varisi mənəm, bu dövlətin varisi mən olmalıyam. Ancaq burada yanlış olan nədir? Dövr artıq o dövr deyil və biz əgər öz dövlətimizin içərisində öz milli kimliyimizi təsbit etməzsək və bunun ünsürlərini qoruyub saxlamazsaq, bir millət olaraq siyasi səhnədən, tarix səhnəsindən silinmiş olacağıq. Yəni, varlığımız öz dövlətimizi yaratmaqdan asılıdır. Buyurun. Təşəkkür edirəm. Ən ciddi məsələlərdən biri də o hissəsidir ki, varislik məsələsi. Mütləq müzakirə eləyərik. Sadiq bəy, buyurun. Mən belə bir dəqiqə deyim ki, elə bu söhbətin davamında ona görə də biz deyirik ki, Azərbaycan Milli Azadlıq Hərəkatı, Azərbaycan mərkəzli, Təbriz mehvərli və o keçmiş tarixindən dərs alan bir hərəkatdır. Və bunun yönləndirilməsi hansısa başqa ad altında, İrançılıq adı altında, Azərbaycan İranın başıdır, nə bilim, elə siz də bizdənsiz, biz hamımız qardaşıq, bacıyıq, bu... Bunlar hamısı bizim 100 il bundan qabaq, 110 il bundan qabaq, 1000 il bundan qabaq əldə elədiyimiz bütün nailiyyətləri baltalamaqdır və əldən vermək anlamındadır. Və o prosesə doğru aparmağa cəhd edən qüvvələr var. Amma Əhməd bəyin də dediyi həqiqət, Azərbaycan Milli Azadlıq Hərəkatında dərin bir milli, demokratik, çağdaş dünyaya yeni baxış gətirən bir sürəc yaşanır və biz bunu bütün o milli faallarımızın, insanlarımızın davranışında, oturuşunda, duruşunda, yazdıqları məqalələrdə, danışıqlarda biz görürük və heç bir millətə qarşı yönəlmiş bir o necə deyirlər, milli hərəkatımız yoxdur və bu əsas sevindirici məqamlardandır ki, onların vuracağı ittihamlar mənasızdır. Bu mənada çalışırlar, başqa bir işlər görsünlər ki, onu da sonra danışa bilər. Təşəkkür edirəm. Təbii ki, növbəti verilişimizdə bu mövzunu mütləq davam etdirərik. Danışılası çox məqamlar qaldı. Çox sağ olun, minnətdaram müzakirə görə. Hörmətli tamaşaçılar, bununla da bugünkü verilişimiz yekunlaşdı. Sağ olun, növbəti görüşlərə qədər.